İmam Həsən əl-Əsəlamdan bir hədis oxuyacam sizin üçün inşallah. İçə buyurur. Hər kəs bir şərtə əməli iləsə onun duası qəbul olunar. Müqəddimə olaraq bir daha demək istəyirəm ki Allahın nəzər elədi ən mühüm yer bizim qəlbimizdir, insanın qəlbidir. Allah üçün çox mühüm, ən mühüm olan məsələ budur ki, biz ruhi baxımdan hansı vəziyyətdəyik, mənəvi baxımdan hansı haldayıq? Hər hansı bir problemə düşdüyümüz zaman, müşkilə düşdüyümüz zaman bizi istəyən adamın, məsələn, bizim anamızın, bizi ən çox istəyən insanlardan birinin Əsas istəy bizdən nə olur? Bu olur ki, biz özümüzü çox narahat elənməyək. Bizi sevən adamlar bizim problemə düşdiyimizi gördükləri zaman ilk olaraq bizim halımızdan narahat olur. Problemdən daha çox onları bizim narahatçılığımız üzür, narahat eləyir. Bizə təsəlli verirlər ki, üzülmə, fikir eləmə, özü əldən salma, dərd çəkmə. Əhəmiyyətli olan Bizi sevənlər üçün bizim ruhu halımızdır, mənəvi halımızdır. Biz deyirük, axı problemim çox böyükdür, sıxıntım çoxdur. O da deyir, olsun problem, amma özünü bu qədər də narahat eləmə, özünü bu qədər də üzmə. Bizi sevən adamlar bizim problemimizin həllinə kömək eləməmişdən əvvəl bize bunu deyirlər, bizim qəlbimizin aram olmasını istəyirlər, narahat olmamağımızı istəyirlər. Allah bizi sevənlərin hamsından nə qədər mərhəmandır. Allah bizə analarımızdan nə qədər mərhəmandır. Biz hamımız təsdiq edərik ki, çox mərhəmandır, amma təəssüf olsun ki, biz Allahın nə qədər mərhəmân olduğunu başa düşməmişik. Başa düşmək elə də asan məsələ deyil. Biz Allahın bizi nə qədər sevdiyini, bizə nə qədər mərhəmân olduğunu anlaya bilmirik, təsəvvür edə bilmirik. Nəzəri baxımdan eşidirik, bilirik, amma biz şuuraltı olaraq düşüncəmizdə Allahın bizi nə qədər sevdiyini anlaya bilmirik, başa düşə bilmirik. Bizim çox məsellərə Düz yanaşmamağımızın səbəblərindən biri də budur ki, biz Allahın bizi çox sevdiyini anlaya bilmirik, başa düşə bilmirik. Ana ən mehriban varlıqdır. gördüyümüz insanlar içində məsumlara çıxdığımız halda çıxmaq şərti ilə, amma ananın məhəbbəti hara, Allahın məhəbbəti hara? müqayisə olunmaz dərəcədə çoxdur. Bunu insan bütün həqiqəti ilə, mahiyyəti ilə başa düşməsi çox vacibdir. Biz nəinki Allahın, imamların, peyğəmbərlərin bizə olan məhəbbətini tam şəkildə anlaya bilmirik, başa düşə bilmirik. O məhəbbəti hiss edə bilmirik. Çox danışmışıq Əl-Ələyhis salamın, peyğəmbərimizin, digər imamların bizə olan eşqini, məhəbbətə haqqında İnsanlar bəzən təəccüblə baxır, bəzən qəlbləri inanmır ki, adam adamı bu qədər sevə bilər. Düşünə bilmirlər, başa düşə bilmirlər. Bununla bərabər bütün peyğəmbərlər, imamlar hamısı bizə deyir ki, Allah sizə qarşı bizdən çox-çox rəhimlidir. Məsələn, ananın rəhməti 1-dirsə, imamların rəhməti 99-dur. Bizə qarşı. O 99 Allahın rəhmətinin qarşısında birdi. Belə bir müqayisə aparılır hədislərdə. Məsumların bu qədər bizi sevməsi ilə yanaşı Allahın bizə eşq və məhəbbətə nə qədərdir. Bu məşhur hədisi çox eşitmisiz. Çünki Allahın Rəsulu peyğəmbərimizin məvludunu qeyd elədik, hər yerdə də onun rəhmət peyğəmbəri olması haqqında danışdıq. Bu qədər bizi sevməsi ilə Allahdan istəyir ki, ilahi mən ümmətimi çox sevirəm, bilirsən. Və xahiş edirəm səndən ümmətimin sorğu-suala çəkəndə onların əməllərini, günahlarını başqa peyğəmbərlərə, başqa insanlara göstərmə. Qoy bir mən bilim birsəm. Başqaları bilməsin, ki, onlar xəzalət çəkməsin. Bu hədisləri deyirəm amma inanmır bu hədislərə. Allah da buyurur ki, Düzdürsən, Rəhmət Peyğəmbər. Sən amma mən Ərhamur Rəhimənəm. Mən rəhimlərin rəhmlisiyəm, mənim peyğəmbərim. Narahat olma. Heç sənə də göstərməyəcəm onların günahlarını. Mənimlə öz aralarında xəlvətdə hesabkitab olunacaqlar. Xəlvətdə haqqı hesaba çəkəcəm ki, heç sən də xəbər tutmayasan. Yəni bu Allahın bizə olan mərhəmətidir. Allah bizi bu qədər sevirsə, bizim problemli, müşkilə düşdüyümüz anlarda Allah bilirsiniz, hansı mövqeydə dayanır. Allaha mövqe demək düz deyil. Yəni başa düşülməyincə bu sözlərdən istifadə edirəm. Allah bizə təsəlli verən tərəfdə problemlərdə. şaşırtan bilirsiniz nədir biz deyirik ki problemi özü yaratmasın ki təsəllidə verməsin o uzun bir fəlsəfi bəsdir keçmişdə buna işarə eləmişik ki biz bu təkamül yolunu qət eləmək üçün hökman dünyaya gəlməli idi dünyadan gedib əbədiyyətə qoşmalıyıq dünyaya da gəldiyimizə görə dünyanın özünün təbii sıxıntıları çətinlikləri var bu zəruri bir məsələdir Allah burada çətinliyi yaradan yox, çətinliyi zamanı təsəlli verən tərəfdir. Ürəyi yanan tərəfdir. Biz buna inanmamışıq. Allah üçün bizim problemlərimizdən önəmli olan bizim özümüzdür, bizim ruhu vəziyyətimizdir, problemlərimizə yanaşmamızdır. Allah gör nə qədər nəzər eləyir bizim qəlbimizə. Bir problemlə qarşılaşdığımız zaman Allah bizə təsəlli verir ki, bu qədər üzülmə, bu qədər sıxılma, bu qədər narahat olma. İstəyir ki, biz narahat olmayaq, özümüzü üzməyək. Problem zamanı qanımız qaralır, Quranda işarə olunur. Rəbbi əhanəni. Dir olaraq elə ki, sıxıntıya saldıqdıqlar Allah bizi xar elədi. Bu sadə ruhdan düşürlər sıxıntıya düşən kimi, problemə düşən kimi, sıxıntıya düşən kimi narahat olurlar. Allah da deyir, mənə bax, aram ol, mənə diqqətlə aram ol. Allah istir problemlər zamanı bizi sakitləşdirsin, biz ona fikir vermirik, problemə qərq oluruq. O da bizi çağırır ki, mənim ürəyim yanır, istəmirəm qəlbin bu vəziyyətdə olsun, bu qədər sıxlasan. Bu qədər əziyyət çəkəsən Allah üçün çox mühüm olan nədir? Allah üçün ən mühüm olan sizin xoşal olmağınızdır. Problemlərimizdən mühüm olan budur. Allah üçün ən vacib məsələ budur. Bütün hadisələrdən mühüm olan bizim mənəvi sakitliyimizdir. Problem zamanı qulağımızı diqqət kəsə biləy Allahın düzdə səsinə eşitmirik. Problem elə bundadır ki, eşitmirik. Ona diqqət yönələy görək o nə qədər bizim üçün belə deyə də narahat ola bilsəydi, narahatdı. Allahdır deyə adam sözlə de tapmır onun barəsində desin. Söz ata-anadan gəlmişsən, mən başqa bir sadə misal deyim siz misalların sadəliyinə baxıb deməyin mövzu sadədir. Mövzu çox dərindir. Mən çalışıram sadələşdirim. Ən sadə misallar çalışıram tapım ki, mövzunu asanlaşdırım hamı üçün. Çünki burada axı müxtəlif insanlar oturur. Ali təhsilli insanlar var, cəvanlar var, yaşlılar var. Yaş kateqoriyaları fərqlidir, elmi səviyyələr fərqlidir. Belə məcliste danışmaq, auditoriyada auditoriyada danışmaqdan daha çətindir, çünki Burda hamını qanə etməlisən. Odur ki, mən ən aşağı düşüncə səviyyəsi olan insanın nəzərdə tutub danışmağa məcburam ki, o digərləri daha yaxşı başa düşəcəyi hər halda. Ata-anadan bir misal çəkin, məsələn, deyirük ata-ana bizim problemimizdən narahat olur. Birdən Problemimiz ata-anayə görə yaranarsa onda necə olur? Məsələn də sadə misaldır, de, uşağına deyir ki, dur bu yeməyi qarışdır, qarışdıranda birdən tökülür üstünə, əl-ayağı yanır. Onda ana nə qədər narahat olur? Ki Allah mən öldürsün, mənə görə oldu. Ya məsələn övladını göndərir bir iş üçün, bir yolda başına bir iş gəlirsə, özünü nə qədər qınıyır? Allah da bax belə yanaşır sanki, sanki sanki özünü qınıyır bizim başımıza gələn bəlalar üçün. Ax o yaradıb bizi. O yaradıb bizi. O yaradıb bizi, bizim çətinliklərimizi də özünə aid bilir. Özünə aid hesab eləyir. Mən yaratmışam bunu, dünyaya göndərmişəm. Dünya problemləri indi onu sıxır. Allahdir, Rəhman yaratmışam. Halbuki təbii ki Allaha günah nisbəti vermək olmaz. Allahın bu problemlərin yaranmasında heç bir günahı yoxdur. Bu problemlər bu dünyanın qayda-qanunlarıdır. Onlar zəruri olması idi. Allah bircəsini də bizə rəva bilməzdi. Fə bunu da çox demişik ki, birbaşa onda cənnətdə yaradardı. Mümkün deyil. Cənnətdə yaratması mümkün olsaydı yaradardı. Allahın qudreti çatmazdı. Xeyr, bizim qabiliyyətimiz olmazdı. Bizim qabiliyyətimiz olmazdı ki, orada gedək qərar tutaq, bu mərhələni keçməmişdik. Allah yaradıb bizi rəhmətini bizə çatdırmaq üçün, amma yaradılışın təbii qanunları var. Sanki özünü qınayır hər bir sıxıntıya görə mən yaratmışam deyə bu çətinliklərlə üzləşir. O vaxtı bəndə Allah'a təvəssüm eləyəm, deyəkin narahatçılığa əsas yoxdur, mən razıyam. Bizə ki Ana özünü günahkar bilər ki, mən deməsəydim sən belə olmazdın. Onda övlad deyək ki, ana canlar rahat olma. Keçər gedər. Onda ana bilməz özünü öldürür uşaq üçün. Problemlərin, sıxıntıların zamanındakı Allah sənə ürək dirəyi verən zaman sən təvəssümlə qarşılasan, desən ilahın narahatçılığı əsas yoxdur. Onda Allah nə eləyir? Onda ənabil müstətfərməni ismələklərin yığır, səni göstərir, fəxr eləyir, deyir, bax mənim bəndəmə. Görüb mən necə insan yaratmışam. Sanki özünü bizə borclu sayır. Özünü təqsirkar nəuzu billah bilir. Bu sözlər hamısı naqisdir. Sadəcə rəhmətini çatdırmaq üçün bu sözlərdən istifadə edirəm. İrfan dilinən desə bu sadə danışdığım sözə irfan terminologiyası ilə müraciət eləyəcəyik. Buna dillər rıza, rıza budur. İrfan kitabların açın, əxlaq kitablarını. Rıza məqamı haqqında danışılır. Rıza yəni razılıq, Allahdan razı olmaq. Ta bu rıza məqamının mahiyyətini istəyirəm sadə dildə sizə izah edəyim, çatdırım. Məhərrəm ayında dedik, dəfələrlə demişik, hər il demişik. İmam Sən Əleyhissalamın axır saatlardakı sözündə bax Rizanın ifadəsidir. Birinci sözü deyir: "İlahi, Rizan bir qəzaik. Razıyam sənin təqdirivə, hər şeyə razıyam. Allah nələri eləyəcəy imam sənsə." Bir balaca ayağım burxulanda razıyam deyəndə Allah səndən fəxr eləyirsə, bu qədər fədakarlıqda Allah səndən razıyam deyənə Allah nə edəcək? Nələr verəcək? Riza yani problemləri təbəssümlə qarşılamaq. Allah şahiddir ki, bu söhbətləri danışanda xəzalət çəkirəm. Çünki uzun illər keçir, biz danışırıq, eşidirik, amma halımız dəyişmir. Ən çox da özümü qınıram, çünki mən mən danışan tərəfəm axı. Sizin işiniz məndən asan. Sizin yüzməndən asandı. Cəh-cədə ömür keçdikcə də danışanın vəziyyəti çətinləşir. İnsan hər yerdən çönür, arxaya baxır deyib, bəlkə mən kəş həyatda bəlkə başqa yol seçərdim, bu danışmaq yolun yox. Çox çətindir, çox çətin məsələdir. Çox çətin, mürəkkəb məsələdir.